Herkese salam Trigunta. Septem kanalında God of War Ragnarok seriyasına devam edirik. Mən Septem, yanımdaki Xiyartu Atrey. Biz isə gəlmişik Sindrin evinə yenidən qayıtmışıq. Burada bu arada böyle balaca bir şey var. Görün neşirin. Bu arada fikir verdisə Atrey heyvanları çağırmır. Bunun kimi heyvanlar çağıra bilirdi. Ruh heyvanları çağırmır. Bir sorum var, sualım var. Əlbəttə, bildiklerimi həvəslə paylaşmağa hazıram. Xoşlayıram da dostum. Orada əjdahalar görmüşəm, o nədir? Əjdaha mı? Yo, Atreus əfəndi. Onlar Nijong'un yavruları Lindvirmir. Nijong? Analarıdır, evet. Yggdrasil'in yaşam döngüsünde çok önemli bir yeri var. Ben buradaki dalları budarken Nijong'da kökləri kemirerek ağacların şirəsini nəmlə? Dostlar yani, neyse dostlar, heyvanlar hakkında danışır. Davay, başka işlerimiz var, get dox. Ratatoskur. Ha, döndüyünüzə sevindim delikanlı. Gəl bir el at görüm. Nə yemək pişirir tür? Arvad olum sənə. İstədiyim vaxt yer. Axşam güvənc durduqsa ləzzətdir. Nə? Axşam yeməyi. Ha, özünə gəldin mi amıq? Yemek pişirmek kadar deyir, heç nə mənim beynimi sakitləşdirmir. Davay əy! 3 metralıq arvad, gəl otur gedək. Yemek yey. Atreus, yemek. Atreus, yemek. Hə, diqqət, yandırma altını. Sağ ol. Ha, təmizkar. Ha. Enjoy. Hadi bakalım, nuş olsun deyir. Nuş olsun dostlar. Ha, deyinir o dəmişə. Əsas boğazımızda qalmasın. Al bu da sənin. Brokun xoşuna gəldi, bax deyinmədi. Qəhrəmana layiq bir yemək bəsdir. O mövzu açılmayacaq demişdim. Hə, əlbəttə. Qız əsəbli eləmək istəmədim. Qızmadım. Sıradan bir söz. Aklını bulandıra bir söz. Yəni, səncə bir mənası yox deyirsən. Anamın bizi çıxardığı yolculuq, Jotunheim'a gördüklərimiz. Hepsi boş şey üçün idi, heç nə üçün. Heç mi düşünmürsən? Her gün düşünürüm ama annenin senin tehlikeli göbeğini atmasına hiç ağlım gelmir de yani. Ya hiç zor başa düşmürüm anan seni de tehlikeye atabilir. Belki divler sana güvenir. Ne divleri? Sana güvenen benim. Güvende olmanı, ağıllı olmanı, uşaq kimi düşünmeni, uşaq kimi yok, böyük kimi düşünmeni. Ya Loki'nin demir ormanı gitmesi tek yolsa sen Atreus'sun. Oğlumsan. O kadar. Anladın mı? Qolundakı zirih qayıtdı deyəsən ha. Daha az deyelim deyir. Affet beni Kratos. Sözlerimi dikkatli seçməliydim. Ay da yenə Atreus'la oynayırıq. Yeməlisən hakikaten de. İnan, bunu alışkanlık haline getirenler bile var. Başa düşmürüm zaten. Loki, kahraman ve demir orman söhbətində hamısı yalansa, onda niye? Onda babam çok... Babam çok... Dıyla başlayan söz. Sayın yaxşı tövsiyem verim deyir. Duyub duya biləcəyin. Yat. Beynindəki bütün düymələr onda kendi-kendini açılır. Aslında düz söhbətdir. Nəsə görsən yaxşı söhbət getmir, yıxılı yatsın. Hə, yaxşı yayıtım. Zor. Ciddiyəm. Mən də. Aa, rədd o buradan. Mürcə getmişəm.
Bu nədir? Bunu biz məbəddə tapdıq. Nəsə balaca tapmacadır, oyuncaqdır, nədir? Demir orman. İnanmıram bizim teleport gözümüz olsun. Burası nəsə oldu indi, fikir ver. Nəsə oldu. Demir orman. Loki, gənc kadın. Deyən teleport olduq, desən öl. Bizi Loki deyə çağırdı bizi gənc kadın. Haradayıq? Hala divlərin bıraxdığı mesajların arasında. Qum oynayız o gördü qum. Bu nədir? Maska. Haha, Loki'nin maskası. Şey söhbətidir. Maska filminə baxmışsınız, orada da maska Loki'nindir. Bu da nə? Keşke tanrı olduğunu Alfheim'de bilsəydin. Nəsə, keçmişdi, nə olur? Xatirələr. Maskaydı o. Yani tanrı olduğumu bilmək çox daha gödülü hiss elətdirir. Haradayam mən? Danışdığın eyni şeydi, budur, budur. Ya sus ya da sus, nəsə qəribə bir şey. Ya eləmə, ya sus. Küçük insanların küçük sorunları. Siz küçük insanların küçük sorunlarından usandıq. Anılar, xatirələr, uşaqlığıdır. Yaxşı olmayanlar deyir. Qabiyi yıxdın. Jotunheimə tək yolumuz idi. Nə istəyirsən? Bırax məni. Başa düşmürəm. Nəyisə, nə? Nəyisə. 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 Nəyisə, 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 dayanmadan nəyisə. Bəlkə durasız. Nəysə, kabus görürük. Yoxsa yox. Yoxsa zehnimiz arasa... Uyda, bu nədir? Buradan çıxmalıyam. Zehnimiz arasa giribdir belə. Buna bax. O da keykəli xatırlayırsınız. Hop. Niyə ora tullandı? Hayda. Annemə laf etmənin bədəlini ödəməli. Yox. Ayda, Modin'i öldürdüyü səhnə. Biz tanrıyız. Nə istəsək onu edə bilərik. Yox, olamaz. Lütfən, lütfən gözlə. Uyda. Niyə qanadı? Bu neydi bak indi? Bıçaq anamkından daha yaxşıdır. Qan getdi. İndi meşədəyik. Bu nə meşəsidir belə? Freyanın meşəsi. Gənc kadın hanı bəs bizi çağıran? Loki deyə çağırdı bizə. Haradayam? Nəsə qaribə yerdi. Canavar. A, yox, ayı. Sakin ol. Bilmirəm, canavara da oxşuyur, ayıya da oxşuyur. A, canavar imiş. Ha. Hmm, qaribədi, qaribədi, qaribədi. Hey, hara? Bizi çağırır. Bizi çağırır. Gəldim, ay çubuş, hara aparsan bizi. Yaxşı, digər tərəfdə görüşürüz o zaman. Bizi hara aparsan, amıq.
Aha. Keç görüm. Nəsə önəmli şeylər baş verir bu dəqiqə. Nərdəyəm mən? Mən başa düşürsən? Ha, ikinci canavar. Ha? Salam. Hə, hara gedirsiniz? Başa düşdüm. A, bir də canavar. Çox qəribə rüya yuxu görürdüm və burada oyandım. Bura dəmir ormandı. Buraya nətər gəldim? Mən öz rüyamla gəldim bura. Öylə qalıba, sonuçta buradayım deyir. Buna bax, tərpənən qəribə varlıq şeylər. Bu nədir? Götür görüm. İldalir kerestesi. O nədir ala? A, teleport olmuşam. Məşəyə götmüşəm, siz teleport olmuşam bura. Bu nədir? Qəribə bir dənə dəmir parçasıdır. Onda deməli burada sandıqlar zat da ola bilər. Koku mu? Nə kokusu? Hə, tamam. Fenrinkini alırsınız. Keşke sizinlə tanışa bilsəydi. Canavarlarla danışa, heyvanlarla danışa bilir axı. O da deyir iyi qoxu. Fenrin qoxusu üstündən çox getməyib uşağın. Cani. Bunlar get-gedə artır. Tayfa yığırsınız. Döyüşə gedirik. Ha, xeyli varsınız ya, kalabalık komandaymışsınız ey siz. Valla 5-6 dənə. A, Fenrir. Ama bu koku ne? Fenrir oxşuyur. Elbil hava. Bilemedim. Daha şirindi. Belki ağaclardı. Oradaki canavar Fenrir oxşuyurdu. Biraz. Gəlləm. Mən ya... A, mən yeməyəsiz ki, deyir. A, zarafat edilim, yaxşı mı? Ona bak, yenə var canavarlar. Bunlar niyə bu qədər canavar var burada? Heç belə bir meşə görməmişdim, deyir. Konkret elə bil, bunların kralıyam da. Əhatə ediblər. Burada mı? Yol açıblar, deyə bil mənə. Bura haradır belə? Şəkil. Bizim şəkilimiz. Mən daha bitirmədim onu. Əsəbləşdi. Qorxdu. Bu kimdir ala? Bu neqir kimdir? Boya dəmir orman ağacların qabığından alınıb. Ağaclar ormanın anılarını əmər, böyləcə boya hatırlar. Keçmişin anıları. Ya da ki, gələcəyin. Nə qəşəb paltarı var, qızılı mızılı. Sən kimsən? İstəmərəm qan bularsın üstünü. Aha, oğlan özünü itirdi qız görən kimi. Hə, haqqətən sənsən. Mənə tanıyırsan. Sorun nə? Ömrüm boyunca bu anı bəklədim. Götür, deyir. Hayal etdiyimdən daha tuhaf görünürsün. Hə? Bağışda. Aha, nəsə gülməli anlar var. Başlayır. Biraz çobudluq eləmədim ki, biraz. Kəhrətsin, şimdən batırdım belə. Nəyə batırdın? Çoxdandır ki, şimdən danışmıram. Sən birincisən. Uzun zaman sonra. Tuhafı da iyi anlamda dedim ha. Qəribə. Hə, şey, çox sağ ol. Gə başdan alalım. Ben Angırboda'yam. Angırboda kimdir ala? Kafanda çox sual var yəqin ki, beynində. Hə, hardayıq, arxamca gəl.
Cavablarını tapasın deyir. Yəni bəzilərini, cavablarını yəni. Angrobadır bu, Angrboadır, nə qəribə adı var, Angrboadan. Məni tanıdığını dedin. Dediyim kimi cavablarını tapasın Loki. Hə, düzdür. Adın bu deyilmi yoxsa? Hayır, əlbəttə o. Diyan, Loki Angrboadanı dəmir ormanda tap. Oha, vay canına. Yeni yetənəklər məvcud. Nətər yəni yeni yetənəklər? Ah. Bıy. Başardı bir sarışmanın darbe almadan öncə bu düyməsinə bas, anından zamanı yavaşlat. Bu Şopolun texnologiyası. Ya bunu götürək, eyni şeydir onsuz da hamısı. Qəşək, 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 qəşək. Deyən bu bizi tanıyır. Bizi Loki kimi tanıyan çox az adam var axı. Mənə gəl, mənə elə gəl, a bu tərəfdən. Mənə elə gəlir. Mən kendi yolumdan gələrəm. Hə, mən nə hardayam? Utanqardın demir mol, amma yenə demir onda şey olmalısan, güvəndəsən. Utanqard nədir la? Utanqard elə dünya var. Utanqard. Ha, dəmir orman gerçək deyil fikirləşirdim. Odin devlərin var olmayan ormanını araya kalkmaz ha. Devlərin orman, devlərin bazıları öyle diyor. Yəni diyordu. Neyse, fırsatdan istifadə edib dağıtmalıyıq da hər şey. Bu nədə? Broş. Kocamanmış. Devlərin hepsinin dev olduğunu sanırdım. Elə bilirdim divlərin hamısı yekədir devlər. Buna bax, bu biziz nədir? Saç zakolkası. Saç broşu. Hop. Qəşək. Hə, nə arsan burada? Şəkil çəkirəm, topluyuram, sağ qalmaq və çevrəmdəkiləri qorumaq. Bəs mən niyə gözləyirdin? Çünki kədərimdə səninkini anlatmaq yazılı. Sənin kədərində, kadər deyin, taliyində sənin diqqət ol. Uy da nə qışaq kraskalar nazarına. Rəhlə deyib bunu, buna bax. Nazar görünür. Elə bir rəng festivalına girmisən. Nasıl bunlar hardan çıxdı burada? Bu bir. Bu da iki. Nə qışaq, deyər rəng-bərəng narkomaniya. Kartal gözü etkinləşdirmək üçün ölkünü. Hoho, nə zor görünür. Dragorlarla belə dalaşan deyə görməmişdim. İkisi də eyni anda danışdılar. Hə, peki, sən buraya gəlmədən öncə nə yapırdın, nə eləyirdin? Fumbleventer-i dirənirdim. Dur biraz, burayı da etkilədim. Haberin var mı? Var. Fumbleventer hər yer təsir edir. Davay, get, get. Gördünüz onun başını eləməyini. Alfadır da bu. Gözdağız. Hemen üstünde olacağım. Sen bu yoldan devam elə. Gözdağız sandık var burada. Dedeme. Aha qaşay. Dedeme nəsə aparmalıyam mı yani? Qaydanda. Deyam mən hansı yolla getməliyəm o yolla? Yoxsa bu yolla? Deyəsən bu yolla. Zincirdim o? Manzaba Brock ve Sindir görsən ağırardı. Onlar mənim amcalarım kimi bir şeydir. Bir ne evi mi? Aslında cücələr onlar. Aa, qəribədir. Aa, inana bilmirəm ki, kabuslar da var burada. Kabuslar bunlardır, bu uğraşlar. Aa, ölmədi. Öldü, öldü. Diyan, bu tərəfdə heç nə yoxdur, hə? Yoxsa var? Yox, o tərəf sudur. Diyan, məndə çoxlu suallar var beynimdə. Dəhşət çox suallar var. Hə, buradan gəldik. Angroba kimdir? O bizi hardan tanıyır və niyə suallara cavab bilir? Və ümumiyyətlə, biz bura necə gəldik, çıxdıq? Ham deri.
Bu nədir? Yeni irfan tomları ağac. Bir şeyler kırmağı sevirsən ha? Babamdan keçen bir... Neyse ya, salla geçsin. Boş ver. Ne? Niye dadan hakkında danışmışsın ha? Nankör. Bundan sonra. Bura. Ha, sırf ona göre bura çıkmışıq. Yaxış. Hop. Aha. Buna bak, uğraşa bak. Gel. Hala, tepik gözünden bir tane. Olan bir tane gözünden. Başka, başka iş ne yoktu, gidek. Yaxşı gedir ha, sağ ol. Ne? Yani elə bir düz yoldasan. Ha, diye görünen ki görünür ki. Oha, qaşay sandıq tapdıq. Ha. Neyse. Bunlar belə ancaq. Belə mənası yox başka bir şey eləmək. Şu öldün, harisan, yaxşısan, harika. Başka bir div tanış oldum, divlə. Taliyimi əlimdən tutan div. Sadəcə boş ver, həyəcanlıyan qışqırmağı. Runik çağrı! Çağrını açdıq nəhayət. Oh, belə şey yox idi əvvəlkində. Kudurmuş keçi. Keçin belinə çıxırıq. Buna bax. Runik çağrı. Runik çağrını nə təlirdik, etkinləşdirirdik. Runik çağrı şeydir, deyəm bununla da. Oh. Oh, belə şey eləyə bilirəm mən. Bir elə ki, ayda buna bax. Qalxanıma bax mənim. Özümü Doktor Strange kimi hiss elədim. Neyse buradan. Neyse kız da Angroba'da şeydi, divdi. Yani nəhəng. Balaca olmağına bakmayın da yani. Burada biraz qəribəlik var. Göç satıraydı yarı divdi. Anası da divdi. Her şey yolunda değil mi? Hə? Sadece bir var olmaması gereken sihirli bir ormandayım. Her şey özünü ürək dirək verir. Başka bir nəhənglə danışıram. Problem yok. Şkiyafa. Şkiyafa du felora du. Bu şeydi, zirehin zinciri. Gözde yom hardasan, buradayım. Özünü gösterir ha, tuttum seni. Sen uğraş köpoğlu. Sağ ol, hala da daha tam alışmadım deyir. Hara gedirik? Anam öz rüyalarını rekord edilmiş, yazırmış. Sen ailen ardadır, burada değiller. Yoksa... Bak, soruların çok farkındayım ama bunu keçelim de. Olur mu? Olar. Ailesi hakkında sual istemir. Deyir, anam öz rüyalarını, kehanetlerini save edirdi bir növ. Rekord edirdi, video rekord. OBS'ni. Neyse, gelir ona bakmağa. Ailesinin diyarına gelirik. Mənə nesi elə gəlir ki, bizim o Groa məbədi var. Mənə elə gəlir ki, bu Groa'nın kızıdır. Niyəsə. Ne nəbəsi, nə bilim, onunla əlaqası var. Çünkü o da kahin idi. Loki! Bo! Hazırım, sən deyincə. Davay, rəhlə onu. Sevgi qalib gəlsin, rəhlə onu. Qaşək. Gəl bir siz nağaraq. Oha, gördün nağardım. Bak, bunu çağırmaq istəyirdim, yoxlamaq istəyirdim. Ama şey oldu. Şey momenti qaçdıq, öldürə bilərdik bunu. Nə qəşəng rəhliyidir. Konkret rəng festivalı. Düzdür, heç fürsətim olmayıb getməyə. İyi döyüşdün deyirəm. Bir qəhrəman kimi.
Aha, qəhrəman sözünü bu da işlətdi. 5-5 beynimizi xarab elədi. Sən də həmçinin deyir. Bu nədir? Buradan sonra nə? Bəlkə burada nəsə var, gedə biləcəyimiz yer. Deyəm, biz buradan gəldik. Bura getməliyik. Doldur canımızı, getdik. Kömək elə bilərsən, əlbəttə. Aha, ikisi bir yerdə, qəşəng. Dayan. Tamam, indi sən. Divlər güclü olur axı, devlər. Div demeyim də, div başqa şeydir. Nəhəng başqa şeydir də, dev. Türklərin devi bizim devimiz. Bu nədir, qalxan. Oha. O madalyondur, madalyon. Yarışalım, ona bax. Üstündə iki dənə canavar. Ya da tülkü. Yarışırıq. Konkret özümüzü uşaq kimi aparıq da. Çünki uşağa baxma da. Deyir ya, fora verə bilərəm deyir. Az nə forası, satacağım sənə bir dəqiqə. Keçdim səni it qızı. Keçdim səni it qızı. Nə oldu, qırqırıq yoxsa? Pes mi edirsən ha? Mədəliyonun ilkiylə kazanır. Az utdum ki. Ay yox, qız utdu. O bizdən qabağın ətər keçdi. Kabul elədin, məni yendin. Aslında yolu zaten bilirdim. Hilə yapmış kimi oldum. Nəsə qız yaman arasını bizlə düzəltmək istəyir. Haa, öz aramızdır. Bu nə dala? Bunları daha öncə görmüşdüm. Doğanı çağır. Angribonun ruh doğanı çağırıb son dərəcə gücü dey büyüsünü açığa çıxarmaq üçün basılı tut. Basılı tutdum. Nəsə, deyib gülürlər özlərindən, temanı tutmadım. Çünki qaçıqdım. Al, qəşək. Dədəsi kimi şeylər eləyəmir, bu kəsim doğruyum çıxardım iç alatınız adı. O söhbət yoxdur. Belə, belə, belə. Yox, maraqlıdır. Angroba ilə dalaşmaq bir yerdə maraqlıdır. Hər yerə rəng eləyir, ağacın rənglərdir də, hamısı ağac qabığın. Birazcıq şundan, birazcıq bundan. Hara getdi? Bunlar yadımdadır. Yerin altına gedirdilər. Çox axmaq şeylər idi, bax. Gördün. Aha. Öldü mü? Öldü. Bu nədir? Bu nə verir bizə burada? Aaa! Anası Qroadır bunun. Düz tapdım, anası Qroadır bunun. Deyir, asirlərə baxmayaraq yaşatdı da bobşim şeyləri. Xatirələri saxladı, save elədi də bobşim. Nəcə bloki bu barədə bir söz demədir, Atrey. Ki, bəs, aa, sən olsan, vay canınızı. Buna bax, bu nədir? Nə axmaq üçün, iyrənci o. Bura. Oha. Hola. Vanil büyüsü mü bu? Kimdən öyrəndin səncə? Va, burada, burada yaşayıram. Dayan! Buna bax! Divardakı kəhanətlər, şəkillər, bu mu çəkir bunları? Da, yox, Dayan. Bu çəkə bilməz axı, bu indi yaşayır. Bu, yoxsa keçmişə qayıtmışıq. Angroba. Angrboda. Angrboda. Benimlə aynı yaşda üstəlik o da dev. Çox əyləncəli biri rəsim yapıyor. Buradakı kurtlarla da arkadaş. Daha öncə heç böylə birini görməmişdim. Aşıq oldu Atrey. İnanması güc amma həyatı boyunca benimlə tanışmayı beklədiyini söylədi. Məndən bəkləntilərini qarşılayacağım deyə bayağı bir gerildim doğrusu. Aslında sakin qalıb tüm
bu olan bitimi anlamaya çalışmam gerek, ama her şey o kadar hızlı oluyor ki. Heyecanlanma Batrey, aşık olup deyəsən. Buna bak, bu divarlardaki resimler bizim tapdığımız. Demek ki bu bunları çeker. Axı mümkün değil. Zamanda yoksa geri mi düşüb? Yoksa bunlar mümkün? Yoksa bunlar mı zamanda geri düşüb şekiller? Bak bunu görsən. Bu necə olur ki? Başa düşmədim. Beynim qatıq. Beynimdə çoxlu suallar. Kim keçmişə gəlir? Kim gələcəyə gedir? Kim kimdi? Hardan çıxdı? Neyse kızın ev, kız öz evini aparır yani. Bu müasir de bilmiyor olmuyor. Bilmiyorsan müasirdi, keçmişdi. Evidir bu bunun. Neyse, bu etrafta dolanmalı bir şey yok diyorum. Bir de burada baxaq. Öyle buradan geldik biz. Ha, kız özün arkamızda geldi ki gelamıq. Hayır. Dur, bura mənim məbədim. Dayan, sen məbədin nə damıq? Çoğu dev için gideceği yolu bilip onunla yürümek güzel şeydi. Geleceğini görüp hayatını mahvedenler de vardı. Dayan, divler geleceği görebilir. Başa düşmedim. Deyir, geleceği görenler mahvedebilir geleceğini. Başa düşmedim. Bu ne deyir? O məbəddəki şeydir, divarlar. Hazırsan? Deyən, məbəddə birinci hissənin sonundakı divardakı rəsimlər deyə bunlar. Bizə gələcəyimizi göstərir. Hə, odur. Deyən, onları bu çəkib, yoxsa hələ gedib oradan yığıb gətirib bura qoyub. Bunları daha öncə görmüşəm. Anamın küllərini sərtdiyimiz yerdə, divarlardaydı. Her şey aynen yazıldığı kimi oldu, ama bu kısım hasarlıydı. Ve bura derzi hasarlıydı. Ne olur, ne hasarı? Bu biziz. Kəsədə ne var? Acaba bu kimdi görürsən? Gözdə. Atası. Yox, yox, yox. Atası ölüb? Doğru deyil. Bura ola bilməz. Diyan, yox, Odin'dir o. Loki Odin. Elbir olub. Gerçek deyil bu. Nə dəmir orman, nə də utangat gerçek. Heç biri deyil. Dönüşdü yenə. Ay, canavara döndü. Loki, hey, hey. Dur. Gözdə, sakit, sorun yox. Hər şey yoluna girəcək, düzələcək. Gözdə, Allah, heyvana dönüşdüm. Az olanda sən olsan deyilsən, yemək yeməliydin vaxtında. Bax, mənə bax. Ey, sakitləş. Sakitləş. Ya, problem yoxdur, sakitləş. Nəfəs al, aferin, qəşək, nəfəs al. Ey, nəfəs al, nəfəs al. Sakitləş, amıq. Gözəl, əla, gördün mü, problem yoxdur, sakitləş. Sakitləş, sakitləş, sakitləş. Çubuş. Bırak. Qəşəy, bu gücü bizə verəcəklər. Dönüşə biləcəyi heyvana, ayı yazadı. Aslında olan döyüşün ortasında kərtənkələyə dönüşsən. Gördün mü, bir şey yox. Bağışda, ne oldu, başa düşmədim. Söhbəti izah edeyim sizə. Divarda çəkib ki, Thor Kratos'u öldürür. Odin də Atreus'a sahib çıxır. Atalıq eləməyə başlayır. Yəni, Skandinav mifologiyasında belədir həqiqətən ki, Odin Loki'nin, Loki Odin'in doğma oğlu deyil də, yəni ona sahiblənir sonradan. Məray etmə, hər kəs olur deyir. Bu mu? Bu mu hər kəsə? Məzələn səndən. Yəni, kurda dönüşməzlər, amma gələcəkdən qorxarlar. Gələcəyim böyülə ola bilməz. Odin'e hizmət ediyorum və babam ölür. Mümkün deyil. Bax, olayların tək gedişatı bu. Bir an öncə kabullən məncə. İçinə pox. Bu yenə şeydir, kobudluq elədim sana. Bax, şimdilik bunu unutalım. Gələcəyi unut, Loki'yi unut. Diyanə, söhbət bir siz nədir? Loki bunun gələcək şəxsiyyətidir. İndiki şəxsiyyəti yox. Belə mən başa düşdüm. Və Odin boşuna istəmirdi uşağı. Nəsə bilir Odin.
Sən bir devsən, ayrıca içində henüz anlamadığın güclərin uyandığı bəlli. Hələ də güclərin var, hansısa ki bilmirsən, məsələn, heyvanlara dönüşmək. Biraz yürüyəlim. Mənə kömək eləyə bilərsən, mən də sənə dev işlərini öyrədərim. Atreyin gələcəyindən narahatlıq duyuram. İndidən öyrənməlidir. Yoxsa evə gəlir, evdə yemək yoxdur. Gəlir evə. Aha. Deyən, yadımdan çıxdı. Nə deyəsidim? Ekrandakı mesajı oxuyasıydım. Ara getdi. Hədəflər, kayıp sığınaq. Angrboda devişlərinə yardım et. Aklım karma karşı. Angrboda bir kaç devişində. Nəysə, Atreyosdan narahatam. Çünki gələcəkdə gələcək az. İşdən sonra evə, yemək han az arvad, arvad deyəcək yemək yoxdur, sonra dönüşdü canavara, başladı evi dağıtmağa. Əsəbdən. Deyən, əlimdə idi. Bura nədir bu arada? Bura nədir? Jotunheim. Jotunheimə nətər gəldim, yəni, dəmir orman. Loki, yardımına ehtiyacım var. Götür, hə, nədir? Gəl özünü eləyəmsən də, artistik. Bu da nə? Tut, məni izlə. Hara gedirik? Yiyəcək toplayacaq, toxum əkəcəyi, günlük işlərim də yəni. Amma təbii öncə birili ilə tanışmanı istəyirəm. Kimlə tanış eləmək istəyirəm? Ula! Canavar. Loki, bu Yalla. Yalla kimdir? Salam Yalla. Tanışdığımıza sevindim. Yekə buynuzda heyvan. Vay canına, amma yekəymiş ha. Bunun üzündəki tatlılara da bax. Heç bilmirəm hansı heyvana oxşur bu. Onları mən də minim. Ah, əla, öpürəm. Çox yala, hə. Çox romantik oldu, fikir verin. Qanga, davay, getdik. Atreus daha həyəcanlandı. Hə, yaxşı, sanırım bu şu kahraman mövzusunu bilirsən də yəqin ki. Yotnarım mı? Yoxsa sana öylə mi deyəyim? Qalsın, Loki. Deyən, bunun başqa bir adı da Yotnarımdır. Qəhrəman yəni. Dirsən elə deyim sənə. Deyir, yox, Loki bəsdir. Peki, qəhrəman. Hə, çempion. Deyən, elə bildim bir anı quşdu. Hara getdiyimizi dedin? Meyvə toplamamız lazım. Nehri takip edərək bula biliriz. Ha, mən aparıram, el-elə ihiyacı. Ha, Angrboda. Deyən, qızaq idarə edir, bu mən ətər idarə edirəm. Çiçəyin adı səssiz, sadəcə Jotunheimdə bitər. Annem böyük annemlə kavga etdiyində bərabər aralarına uyurduq. Bu nədir? Dövülmüş dəmir, yaratıq parçaları. Oha, nə qədər şey yığdıq ola burdan. Jotunheim diyarı babat material diyarıymış ki. Arada gəzimiyim, material zat çıxar. Materialın ışığı da yoxdur, bilmirəm, var ya yox. Aha, gördüm deyə, koparalarım hadi. Kurtlar acdır, bilirsən. Heç belə bir meyvə görməmişdim. Yeşil soğan deyindirlər buna. Annem hər gün bir tane yerdi. Güslənim deyə, yicdirərdi. Dadları bərbatdı. Amma işə yarayır görünür. Orada balaca nəsə uçur bax. Qaliba səni sevdi, şey deyir. Belində daşıdığı bizi. Davoş, üstündə oturduğumuz deyir. Sevdi bizi. Onu qopara bilərsən mi? Gel qoparaq. Kabus oxşuyur, ha, fikir verin biraz. Kabus gözünü oxşuyur. Davay, həll elədim. O qurtlara sən mi baxırsan, qurtlara, canavarara? Evet, yaxın dostuq. Daha çoxunu görməyə şeyim deyir, həvəsliyəm. Daha çox canavardan tanış olmaq istəyir. Bunlardan neçə dənə lazımdır sənə? Yemək isə mənlə. Deyir, yox, deyir, atamı xilas eləməliyəm, belə çıxır. Deyir, Loki, vaxtımız var hələ.
Burada görünürmüş. Neyse, Loki öz atasını xilas eləmək istəyir. Yaratıq kəmiyi yaxşıdır, bax. Atasını xilas eləyəcəkmiş Loki. Bu da şeydir, midyadır. Yuxarıda meyvə var. O zaman oraya qalxmalıyıq. Yaxşı, qalxıq da. Hop, davay çıxdıq. Bir saniye, benimlə konuşsan yakla... Nə dəri? Nə dedi? Yakala mı dedi? Nə dedi? Yakala mı dedi? De köməliyim. Teşekkürler. Neyse, bunlar konkret deyim sizə ər-arvad olacaq da yani. Nə vardı o? Altından keçdi. Hala oldu. Konkret bunlarda ər-arvad potensialı var. Tüpürdü, fikir verdiniz. Bayın, oh, qabağı atladı. Qıza bax, bax. Bilirəm, bura əylənməyə gəldiyimizi biliyorum, ama belki de duvar rəsmində gördüyünü danışmalıyıq. Gördüyüm şey asla baş verməyəcək. Babam mal olacaqsa Odin'a katılmam. Annemden öğrendiğim bir şey varsa, o da oraya çizilənlərin öyle de böyle gerçekleştireceği. Mən də babamdan yüreğimi kapatmayı öğrendim, ama yapamam. Neyse, Angrbo da deyir ki, yani o yüz bu yüz ne kadar şey eləsən də xeyri yoxdur. Yani olacaq geç tez necəsə. Atrey da deyir, yox, ola bilməz deyir. Babam deyir, mal olsa yenə də deyir, mən olmaram şey. Odin'in köməkçisi. Yani daha biraz qayrıbə gəlir. İnanmıram Odin yaxşı bir ola. O bizim Angrbo da ilə şeyin malın şəkili. Yetişemirəm. Çata bilmirəm. Neyə? Harını meyvə? Hafa. Gördüyün ağıllı heyvandı. İtələdi oradan. Öpürəm. Camışdı da konkret bu, hə? Kız arxada oturmur, baxa, baxa. Asgard'a getməyi ağlımdan keçirmişəm, ama heç vaxt eləmərəm, elə mi? Babam kədərimi anlamama yardım etmir. Ama tək aldığımızda Odin bana öyrətməyi təklif etdi. Odin'lə tək qalsaydın, səni rahatlıkla öldürə bilirdin. O iş o kadar kolay deyil de yani. Neyse, atam deyir mənə kömək eləmir kim olduğumu öyrətməyə, yani tapmağa. Ama deyir Odin dedi ki, mən sana öyrədərəm, geçsən məndən. Haqqı da biz Thor'la dalaşanda Odin'in Loki söhbəti elədik. Meyvələr lüzum yox, ama toplayabilirik. Olgunlaşdığını nereden bilirsən? Ailəm öyrətmişdi. Həssas bir tahmin olun. Jotunheim meyvəsi, kilit eşya. Qarabədir bura. Neysə, yağla dirneğin altından keçənmir. Bunu qırmalıyıq, ona göre keçəndir. Hə, pisi o, əla, gəl. Tam bu da tüpürsün bir dənə. Malzemə toplamaq, hayvanları bəsləmək. Hər gün bunları edirsən, yapmazsam ölərlər axı. Sənin yaşında ki biri üçün ağır yükdür. Ha, deyir ki, axırıncı dəfə atam danışanda məndən özür istəmişdi ki, bəs çox bağışda ki, çox tez böyüməli oldun da, axırıncı görəndə babamı. Deyir sanki azından özür istəyib. Bəlkə prosa dirir. Atrey, Atrey, oğul, boy. Sən Loki deyilsən, sən Atreysən zat. Aa. Ham deyir, yaratıq parçaları. Gözəl mənzərə. Sən daha dur, hələ daha yaxşısı var. Hə, nə oldu? Sonra. Hə. Sonra.
Az ne oldu? Geri qayıtmalıyıq. Deyəsən hə. Oradan gəldik, bura gedirik. Buradan keçə biləcəyik. Ha, keçdik. Mən də elə bildim orada getməliyik. Yaxşı ki qayıtdım geri. Baxsana, bəlkə də Odinə lazımsan. Ya da bəlkə göründüyü kimi deyil. Bəlkə mən Odini kandırıyorum. Kandırmaqla iyi misindir? Babama bir kaskes yalan söylədim. O az kurnaz deyilmişsən. Ha, elə belə şey deyilsən. Ha, deyir. Söhbət bilsiz nədir? Loki əslində yalan tanrısıdır. Yəni, ola bilər həqiqdən də Odini kandırır. Bəlkə babası da kandırır Odini. Nə bilim, kim bilir? Yeşil soğanları bu kovaya gətir. Hey, yayımı təmir etməm falan gərəkirsə acəbə. Laf olmaz, əlbəttə şuradakı alət sandığımda malzemələr var. Bu arada alət sandığına sənli bir şey bıraxmışam. Gedəcəyim zaman yalanı oraya biraz daha qalsam. Bu nədir? Anur, bu istədiyin qədər qala bilərsən. Bu nədir? Yotnar kahraman kıyafəti. Yotnar, kehanətə görə yapılmış və halkının kahramanı olacaq kişiyə təqdim edilmiş zırh topla. Zırh götürdüm. Bu nədir? Yotnar yayı. Runikoklara verilən durum hasarını artırır. Savaşçı güdürlər. Bu da nədirsə bilmirəm. Əla. Başqa nə var? Fisio. Yotnar yayı. A. Bunu ikinci səviyyəsini qaldıra bilərim. Yıldayır kərəstəsi üçün. Avcı pençə yayı. Bir də yotnar yayı var. Runikoklara yaxın döyüş saldırılanda ok arşısına büyük ölçüdə sərsəmlətmə artışı sağlar. Bu daha yaxşı oxdur. Niyə yalan deyim? Amma bu mavidir, fikir verin. Bu qəribə ox yaydı, fikir verin. Bilmirəm, bu daha yaxşıdır. Sərsəmlətmə artışı sağlar. Bu amma durum hasarını büyük ölçüdə artırır. Nəysə, elə bilə biraz taxaq bundan gəzək də. Özəl əşyalar. Sonik oklar artırılmış durum hasarı verir. Yoldaş yoxkən kullana bilməz. O, mən də düzəldə bilirəm artıq daşları. Qəşək, kilit əşya. Ya, mən paltarımı dəyişmək istəyirəm. Yotnarın zırhı. Bu mənim kardeşlər damğa cübbəsi. Bu ön sifarişlə verilən şey. Bu mənim klasik paltarım. Amma zor görünür, rahat düşülmüşdür. Bunu geyinək. Kratos gələcək din atına minəcək ya. Vay amıq, sən ardaydın. Hey, bu nədir deyir? Bir iki annemlə yapmışıq. O zaman o qədər iyi deyildim. Bunların hamısını bir-bir sorğulaya bilərəm. Bu nədir? Bunun hataları çox canlı. Xətləri. Hadi canım. İltaf ediyorsun, deyir. Bu şey deyir. Çoxlu qol olan divinin dava söhbəti yadınızda. Elə bir şey vardı. Bu nədir? Burada kullandığın rənglərə bayıldım. Gök yüzün köyü mavi rəngini çox zor tutturdum. Bu nədir? Çox zor tutturmuşsan, qəşəngdir, əladır. Bu ən sevdiyim bu. Bu əllər gürür duyuyorum, ciddiyim. Baxsana. Budur, angırbodadır. Yox, artıq müthiş olmuş. El çizmək çox zordur. Haqqdan elədir. Bunlar kimdir? Angırboda. Utangarda kafa karışdırır dərkən nəyi nəzərdə tuturdun? Ymiri bilir misin? Devlərin atası. Öləli çox oldu, deyilmi? Odin öldürdü hətta. Odin ondan qalan hər şeyi yox etdi. Bir şey xaric. Hayəlləri. Odinin gücü hayəllərə yetməz və onlar bizim. Bunu niyə örtdün? Henüz sərgilənməyə hazır deyil. Bəlkə yalla görə bilir. O qədər kötü olmaz da məncə. Ola bilər, nə vaxtsa göstərirəm sənə. Amma indi yox. Və bu? Sadəcə üç rəng. Digər aranı bə. Tək gərəkən bunları. Gerisən qarışdırıb yapıram. Nəsə də rəng teoriyası da. Rənglər hamısı qarışıb falan zırpır. Nə, buradan getməyəm. Sırada nə var? Şimdi viz kökü toplayıb qarışdıracaq.
Hemen gitmiyorsan yani. Ha yok, kalabilirim. Kalmak istiyorum. Dedem din atına minecek ama kızla onda ne olacak? Diyeceğim aa tamam kızla idim zaten. Bilirsen ben de şekil çekirim. Yani çekirdim. Ne çekirdin? Her tür şeyler, canavarlar, eski eserler, babamla gezerken karşılaştığımız her şey. Baban da sənətçidir. Hə hə güldü. Yox. Bilsən babam kimdir? Bu tarafta biraz kök var. Nə kök az? Sakin ol kızım, yaparsın. Daha hızlı gedə biləcək bir heyvanın var? Alınma yala. Xatirinə dəyməsin. Əlbəttə var ama ikimizi birden daşıyamaz. Böyləsi çox daha kolay. Aa, kıza bak, deyir ikimizi eyni anda daşıyacak başka heyvan yok diye bununla gedirik. Böyle obş heyvan var. Ama ikimizi bir yerde daşmayacak da. Ay, seni angırboda. Bunu mən həll eləyirəm. Yuxarıda bir tane daha var. Gereğindən fazlası. Demona varır ki, ne topluyor ki? Kök. Qərbədi. Neyse, bu yıxsın, biz de onun yanında baxaq. Aa, 3 tane ox atır, buna bak. Qəşək. Bunu heç, bunu da bildik. Bunu da biz götürürük. Ona lüzum yok, kökler kolay kopar. Bak işte, biraz atsa kopar, çüt çüt. İyice döndür, sonra çıxar. Şu, bu kadar. Aa, aynen. Geldik, geldik, geldik. Bu tarafta deyir biraz da var. Gidek. Menden hiç hoşlanmadı deyorsan. Tam tersi. Sadece benim dışımda vakit kesildiği bir kişi daha var. Dragor bayırda. Oha. Oha. Ben dediğim deyir o da oha. Xırt delerdi haransa. Atırı. Vaki. Şu kurduk. Canavara dönüşürük. Sen öl. Baş kopardır canavar. Uyda. Ne zordu la. Sen bir tane bu güzelliğe bak, bu şeylere, momentlere. Ne zoruydu la, canavara dönüşmeyi öğretti bize kız. Kız bize canavarı dövmeyi öğretti. Yaxsan, dönüşmek tuhaf bir hissidir. Kontrol mende değilmiş kimi. Olması şart demek kontrolün sende. Kaşı saldı bu arada. Daha az şey hanı. Heyvan. Ara düştü. En azından burada kök var. Çıxış yolu bakarken onları sök. Bıçak yok, unutma. Ha öyle, evet. Niye bıçak yok? Yəqin reaksiya gelir. En azından boşa gitmez. Gelmedi daha doğrusu, boşa gelmedi. Yani öyle bir şey değil. Oha, o kimdi? Ay saçağır quşu. Aha, arkadan da geldi. Öldüm axı. Arkadan gələn görməmişdim. Ya belə eləyə yaxşı. Belə toplu şəkildə üçünə də. Bir dən belə eləyə şart təpik. Can. Bir dən bunu öldürürük. Bir dən də davay bunu. Arkandayım deyir. Aha. Aha! Amıq sənsən. Digit. Bir anlıq döyüşdü, vsü. Belki bir müddət kök olmasam iyi olur. Dönməsəm. Sənin suçun yoxdur deyir. Baxsana şurada yol açmışdır. Aha. Daha gəlmədən getdiyi yalla ilə görüşək.
You're okay. But what about you, Loki? What do you feel when you change? Yaxşı, sən dönüşərkən nə hiss edirsən? Sadəcə anger. Əsəb. Bir parçam bu öfkə ilə qurdu sərbəst nəmnə. Bəlkə də ən çox tətikləyən bulman gerekir. Necə? Sadəcə öfkəyə deyil, yürəyindən tüm duyğulara da savaşa bilirsin. Öfkə qurdu açığa çıxarırsa, başqa bir duyğu da onu bastıra bilir. Aa, qız izah edir də. Uhu. Deyir, əsəb qurdu çıxardırsa, canavarı. Başqa bir histon çıxarmalıdır. Deyə xoşuna gəlir, angırt boda. Deyir, ola bilər. Qız yaman bizlə flört edir ha, deyimsə. Evə gəldik. Evet, kökləri soldakı kovaya bıraxalım. Sonra sana göstərəcək son bir şeyim var. Neyse, sən göstər, bizə dağılışaq gedək. Yaxşısan? Hə, əlbəttə, sadəcə. Suya doğru irəliməliyiz bu tərəfdən. Biraz daha takılsaq olur mu? Nə bileyim, bəlkə bir şey onararız. Evet, ama indi yox. Sənin dönüşə biləcəyin heyvan var? Henüz yox, ama bəlkə bu dev deyil de tanrı olaydı. Aha, yüzünə vurduğum üçün sağ ol. Ha, təşkil zarafat edelim. Deyir ola bilər div olduğuna göre dönüşmürsən. Yani tanrı tərəfinin gücüdür. Sağdakı tünelere yalla, sıxamət orası. Sağdakı o tərəfdə də. Prosto bir dana sola baxaq görək nə var burada. Ups, o tarafdan deyil kızım, geri dönelim. Ay sən it kızı koymadı. Koymadı, ora baxaq. Aa, biz heyvanı birbaşa idare edirik. Çıxmaz yol. Böyle. Bu büyüyü sevdim ha. Burayı harika gizlədir ha. Belki de babamla geldiğimizde diğer devleri bu yüzden hissedemedim. Gözde bunu açım. Az gözde gözde. Astanovka burada bir de gelik. Kuz götte bizsiz. Az ara geçsin. Gettik. Bu ya 3 tane ox atır. Yaxşıdır ama kısa mesafeler için. Hə, bıçağın uşaqdakı o ruh ne? Ne? Bıçağın içinde bir ruh var. Bilmirdin? Ne ruh az? Yox, kimin ruhu? Belki de çözene dək kınından çıxarmamalısan. Sən nasıl? Milletin ruhunu çalmıram axı mən. Deyən kimisə ruhu var bıçağın içində. Şu kayaya çıxalım, yalayı. Bu Loki'de neler var? Ruh zat kimisə ruhunu uğurur. Ya kimisə ruhunu salıb bu bıçağa. Ya bıçağın özünde ruh var imiş. Aa, qaşı sandıq görürüm orada. Qaşaq sandıq. Yalanın gelmesi biraz zaman alır deyir. Ne varsanız? Daş atmak, daş oynamak istiyorsan. Ne varsan? Beynimi boşaldıram. Kasket zıplata biləcəyimi yoxlayıram. Yoxlayarsan? Aa, asan görünür. Sən kömək eləyim. Yo yo, özüm anladım galiba. Bəlkə bu. Bir tane. Oh, you're laughing. Mənə gülsən az. I'm not laughing at you. Sənə gülmürəm, yox mən. Əminsən? Vəziyyətə görürəm. Qaşa iki dəfə. Bəlkə alar, bəlkə biraz yardım lazımdır. Yaparsan, daha düz fırlat. İşin özü zamanlamada. Taşı atarkən yani. Peki, bası tut. Al, başına çıxın. Vsə öyle suya soxduq öldü. Aha, oha, amıq mısın sən? Kurdu çıxar Loki, ama sən kontrol et. Dava Argoda, bəyəndim, qəşək. Qopart başını, onsa zəyiv idi o. Başqa. Ah, öfkə getmir. Yəqin məşq məqsədindəndir o. Agro birazlıq şundan. Davay, döşə döşə, məzahir döşə. Qaşa, effektlərə zada gəl. Ürəyim lap yaydakı rəng festivallarına qatılmaq istədi yəni. Bu yay, yəni üzümüzə gələn yay mütləq qatılacağım rəng festivalına.
Çünkü həmişə elə olub ki, yayda işləmişəm. Son 2 ildə hətta dayanmadan işləmişəm, dayan fikirləşin. Heç yəni son 2 ildə hardasa bir dəfən tətil eləmişəm, o da tətil də deyildi. Sadəcə işlərimi həll eləmək üçün başqa şəhərə getdim. Yəni tətil olmuyor ki, məndə son 2 ildə. Bir tərəfdən kanal, indi kanal hobbidir də, kanal. O iş sayılmaz. Məsələn, indi oyun oynayıram, zövq alıram, o sözsüz. Düz adamı yorur oyun oynamaq, baxma da yəni. Qopar da onun başını, o mənim azıq elədi. Bəlkə rahat bıraxasınız bizi, bəylər. Mən çox qəribə gəldi, ha, deyim sizə Jotunheimdə bunların çıxmağı. Oha, kim pox attı mənim üstümə? Kimsə qaynar pox attı üstümə. Aha. Belə elə. Başqa, başqa. Bıy. Bir dənəsə qaldı. Bir dənə bundan vura, buna. Get bun. Yox, ölmədi. Amma arxası ilə ikinci gülləni vuranda daha çox həsər verir. Burada sayılmaz, son atışım yəni. Niyə sayılmır? Amma sudan draur çıxdı. Hə, bəhanə, bəhanə. Sonra təkrar dənəriz, ha? Mən siz atsan, böyle böyle öyrənəcəm, deyir. Qəşəy, öyrəndim. Afərin. Qəşəy, afərin. Çıx, bırax, bırax! Bəsdir, day. Yaman ağzını açıb örtür. Faydalı. Ah, vəsə, bası saxlayanda elə bil ki, şey olur. Daha uzağı fırladır. Gözləyəm, bu tərəfdə nə var? Heç nə. Getdik. Orada sandıq var. Sandığı götürməliyik. Məcbur şəkildə, yəni. Onu götürməsi olmaz, yəni. Ayıbdır. Önəmli sandıq deyil o. Hara gedir indi? Sənin üçün bir şeyim var. Hədiyə? Məncə. Qorxmalıyam? Yox. Mənim sənə verə biləcəyim bir şey yoxdur. Axı. Qız da qayıdıb deyir ki, fürsətin olacaq, narahat olma. O qəşəng olar bu məsəl üçün. Ha, buradan keçid eləmək olmur. Buradan keçmək olmur. Dan onlar nə tər edirik? Qarşı tərəfə necəsə keçməyin bir yolu olmalıdır. Elə şey olma olar. Bir şey soruşa bilərəm. Sevgilin var, sən. Yəni biz qalan dək, tək bizi deyiblər qalan. Sayılır. Qarmaşıq bir durumdur. Bilmək istəyirəm. Göstərincə daha yaxşı başa düşəsin. Nə yaz göstərincə? Aa, şey bu tərəfə tullanmaq. Başa düşdüm. Burada nə var bizə verə biləcəyin? Run taşı artımı, aksesuar, kaos və düzənin birlikdə var olduğu dünyanın kıvılcımından gələn rafinə maden. Nə? Sağlıq və evkə taşı kullanmaq birinci run ok geri kazandırır və runik çağırı dolum sürəsini azaldır. Nəsə, qoy olduğu üçün qalsın. Atıra ilə onsa çox oynamırıq. Niyə geri qayda bilmirəm? Ah, vəsəl. Hə, nəsə. Hə, davam edirik. Vəsəl, başa düşdüm. Başa düşdüm. Qız bizə nəsə hədiyəsi var imiş. Qızın bizə. Maraqlıdır nə hədiyəsi. Qərəbə varlıqlar. Çıspağa. Üstündə göbələ bitib. Bəs mənim kəhanətim. Doğru isə səncə nə eləməliyəm? Qaçınmaq üçün əlindən gələn eləyə bilərsən, amma sonda olacaq. Yəni, şimdi də kimsə kaderini dəyişdirəmədi, yəni deyirsən.
Əlbəttə bəzi ayrıntılar dəyişilə bilər, amma sonuç hep aynı kalır. Sana çizilən yolda yürümək dirənməkdən fərqlidir, yoxsa nə? Ayrıdır. Nəsə tutmadım temanı. Temanı tutmadım. Yəni Kratos hər halda ölməlidir axırda. Mən başa düşmədim onu. Buradan o tərəfə getmək olmur onsuz da, yəni dərədir. Az geri dön də. Ay sağ ol. Başım fırlandı. Çox uzun bölüm olacaq sizə deyim bu. Çünki kəsmək istəmirəm yarıda bunu. Bu nədir? Asansör. Yalı adam biraz ayrı qalacaq deyir. Yuxarı çıxırıq deyir. Aha. Fara. Taxta və bizə qaldırdı özü. Bu hədiyə sən pək mutlu edən bir şey deyil qaliba, deyəsən bu. Haa, burası sona yaxınlaşdığımızı deyir, o nə deməkdir? Çatanda başa düşəsin. Verəcəyin hədiyəsi deyir, hədiyən nəsə deyir, sənə xoşbəxt göstərmir. Deməli ayrılacaq buradan sonra. Yəni, mən öz yoluma davam edəcəm. Burası bu oxlar görsə düz getmir. Biri ikisi aşağı gedir, biri dümdüz davam edir. Şimdi kəhanətdəki rolümü oynama zamanı. Məni izlə. Atreus 2000 kanyon boyunca izlə. Diana az gözləyərsən. Bu nədir? Ok bolluğu 5000. Pah. Bu nədir? Bu nədir? Bu qəşəng söhbətdir. Bu nədir? Savuşturmanı dərbə armadan həmən öncə bilməsi ardından deməsə basa düşmanlar hızla vurub geri savur. Bu nədir? Bir dən baxım görün bir dələ. Ha, qəşəng söhbətdir. Götürdük. Gözlər başqa bir şey də var. Bu gözdür. Göz nədir? Yox, pis deyilsən. Xoşuma gəldin. Atırıq. Qəşəng gözləri var. Bu nədir ala? Bu nə yaşıl şeylərdir? Bu nədir bu? Aptek. Sən nəsən amıq? Canım! Aha. Ölmüşdüm ya. Öldürmüşlər ya az qala məni durduğum yerdə. Yaz gəl, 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 tez ol. Bundan gəlməmiş burada. Bayaqdan oynaşırıq. Can görürəm. Deməli nəsə döyüş var orada. Nə dedim də. Biz üçüncü səviyyədir bunlar hamısı. Bizə Kratos üçüncü səviyyədir. Xatırladım ki... Aha! Bu nə Narutolardı çıxıb bunlar belə. Ninjalar bilət. Aha! Əsəbləşdim! Mən atırayam, mən də əsəbləşəndə pis olam. Davay. Dədəsin oğludur, ona görə. Ay, gəl bura. Aa, nə oldu, ə? Dava, getdik bununla biraz. Yoxsa bunun qalxanla oynamağa vaxtım yoxdur. Bu da belə. Pso. Pso. Yəni, burada nəsə gördüm əlbir. Yox. Canı götür, burada əşyə var, onu götür. Onu da götür. Getdik. Bu tərəfdən Şəhidlər Vadisinə yaxınlaşırıq, Şəhidlər Vadisi. Nə? Nə oldu onlara? Asqard qorxusu ilə yaşamaqdan bıxdılar, o yüzdən saxlandılar. O düyün Jotunheimə girərsə deyə də şaşırtmaq üçün bir yığın cəsəd bıraxacaqlar. Nə dedilər? Başa düşmədim. Uyda, Jotunheimə baxın siz. Beş barmaq dağı.
Yadındadır biz bu kim baxıbsa, yəni kimisə yadınızdadırsa burada meyitlər var idi. Yəni biz Jotunheimə girdik, hər yerdə meyitlər var idi. Yadınızda dağın başına çıxanda. Bəlkə oranı deyir qız. Şəhidlər vadisi. Ehtiyac yoxdur. Hoppa, qıza bağı ya, jivoydu. O, bu daş tanış gəlir mənə nəsə.